Gecenizin xeyirli olsun deyim. Sabahımı doğru gedirik. Saat 2 olacak birazdan. Mən elə indi bitirmişəm işimi. Əriş də kəsmişəm. Buna baxın, nam nazik. Sap kimi. Səhər pişirəcəm inşallah. Əti qaynatmışam, sümüklərini tikələrindən ayırmışam. Bulyonum hazırdır. İnşallah sabah ərişdəni pişirəcəm. Tək ərişdə kəsməmişəm. Tək ərişdə kəsməmişəm. Üç bərədə bükmüşəm. Baxın, buzdolabına qoymuşam ki, donsun. Sabah inşallah qonaqlarım olacaq. Pişirəcəm inşallah. Mən sevmirəm düşbərə çox xırda olanda. Çünki xırda düşbərənin heç içində əti də bilinmir ki, dadı nədir, nə deyil. Normal, nə böyük, nə xırda, orta vəziyyətdə. Oyaq olanlar videomu izləyəcək. Yatanlara isə şirin yuxular. Mən də çox yorulmuşam, çox həddindən artıq. Gedim atım kəlləmi, yatım mən də.